75 faizli 240 gram duz məhluluna 100 gram su və 60 gram duz əlavə edildi. Deməli 240 gram duz məhluluna 100 gram su və 60 gram duz əlavə edildi. Deməli alınan məhlul olacaq 300-400 gram. Yeni məhlulumuz 400 gram oldu. Bunun tərkibindəki duz necə dəyişdi? Əvvəlcə baxaq. Əvvəlcə 240 gramın tərkibində nə qədər duz var idi? 240 gramı 75% duzdursam, deməli 75% vurub 100-ə bölək və 25-ə bölsək hər tərəfi 4, 3, 240-ı da 4-ə bölsək 60, 60-ı da 3-ə vursaq 180. 180 gram duz var idi əvvəldən və yenidən 60 gram duz əlavə edildi. Yəni 180 üstə gəlinsin 60 bərabərdir 240 gram duz. 240 gram duz məhlulun tərkibində x faizdir. Məhlulumuz 400 gram alınıbdır. Yeni məhlulumuz 400 gramdır və bu da 100 faizdir. X buradan tapaq. 240 vurulsun 100 bölünsün 400. Sıfırları ixtisar silsək 240-ın 4-ə nisbəti 60%. Deməli məhlulun, yeni məhlulun duzluq faizi 60% olacaq.